Mərhum aktrisa Tünzalə Əliyevanın həyat yoldaşı Royaldan ürək dağlayan paylaşım. Əvvəla kanala abunə olmağı unutmayın. Hər zaman sənətini öndə tuturdu. Biz əvvəl tanış olduğumuz zaman mənə bir söz demişdi. Sənətim sənə mani törədər. Nişanlandıqdan sonra Tünzalə Əliyevanın kim olduğunu bildim. Axşam az xəbər verir ki, bu sözləri mərhum əməkdar artist Tünzalə Əliyevanın həyat yoldaşı Royal sosial şəbəkədə yazıb. Rəbbim şahiddir ki, mən o günə kimi Tünzalənin belə adlı sanlı olmasını bilmirdim. Çünki televizora baxan deyildim. Amma onu topuş bacı kimi tanıyırdım. Ailə qurduq və mənə dedi ki, bircə sən desən sənətdən get, o zaman gedərəm. Yoxsa əsla sənətimi tərk etmərəm. Daim oynadığı tamaşalardan, çəkildiyi seriallardan, filmlərdən danışardı. Oynadığı rolları izləyir və öz səhvlərini axtarırdı. Tünzalə səsi batdığı gün mənə söylədi ki, səhnəsiz mən nə edəcəyəm? Ölərəm səhnəsiz. Mən isə ona, düzələcək səsin, narahat olma deyirdim. Səs və qulaq qüsurlu insanlar üçün səhnə quracağam dedi və bu dünyada ömrü çatmadı ki, düşüncələrini reallaşdırsın. Əvvəlcə Rəbbimə, sonra sənə qovuşacağım günü gözləyirəm. Qeyd edək ki, Tünzalə Əliyeva uzun sürən xərçəng xəstəliyindən sonra dünyasını dəyişib. Onun Zəhra adlı bir qız övladı var.